Bugün səhər saatlarında Qaradağ rayonunun Sahil qəsəbəsinin hərbi şəhərciyində məskunlaşan bir qrup məcburi köçkün etiraz edərək magistral yolu bağlamağa cəhd göstəriblər. Hadisə yerinə gələn rayon polis şöbəsinin əməkdaşları və hüquq müdafiəçisi Bayram Hacıyev məsələni qismən də olsa sakitləşdirməyə çalışıb. Biz burdan hamısını götürmüşdük. Sakit yollar, hamısını sivil şəkillər. Bu, çəkin, qış gün, dolmaqla. Bunun altında ərzi. Bak, kardeş, bu kardeş polislər. Kardeş, bunun bomba var idi. Hə, var bomba idi. Bunu ərzə yazmalısın, onu da götürüp araşdırmalıdır. Yoxsa biz oturalım burada, qışqırağın, bağırağın, burada baxırlar, görürlər. Deyə, yasamalıda mən, sözlük məcaniyə getmişəm, qaşqınlarla görüşürəm orada. Cəmaatdan şeydə yaşamalıdır, cəmaatsız yol bağlı. Nə oldu? Tutdular hamısını apardılar, cərmələdilər. Olmaz, bizim dövlətimiz sivil dövlətdir. Oturun evinizdə, sakinlər. Gələk sizin probleminizi deyib, o burada da işin çəkilir. Oturun gəldiyinizi deyib, de, belə nə olur? Bura, bu kişinin öz işləri var, polisin öz işi var. Bura Qaradağ rayonu. Hamımızın işimiz var, gücümüz var. Hacı, gedən evə, qulaq asın mən. Kesən orsalığa. Mən bura gəlmişəm. İstəyirsinizdə, gedəyim, bir gün danış, siz də danış, sən də danış, sən də danış. Problemlərinizi hər an, neçə ailə var burada? 40-a, 50-ə yaxın. 50 ailə, 50-dən ailənin batısı, ailə batısı. Gəlsin sizə nə deyiblər? Biz də burada müraciət edirik qaçqınları və məcburi köçürən işləyəcək dövlət komitəsi. Bizim yuvamız, bizim evimiz o komitədir. Hə? Bizim yuvamız Qaradağ rayon icra hakimiyyəti deyil ki, bizim, bizə dəstək verir komitədir. Burada müraciət edir. Bizə komitənin rəhbərliyinə, komissiyaya müraciət edir. Deyə bu çəkin. Eləyin də müraciət. Yoxsa yol bağlamaq bunu eləyir. Bizə yaraşmaz o. Başa düşürsünüz mənim fikrimi. Qardaş, vallahi yol kəsmək istəyirlər, yolu da kəsmirik. Cənab prezidentimizin siyasətini dəstəkləyirik, dəstəkləmişik indi yerəcəndə. Prost hər yer bir dənə problem yaradı Qaşqınkom. Qaşqınkom deyəndə Eldar Zeynalov. O vəzifəsi nədir? Deyiləm. Rövşən Rızayev mənə söz verdi ki, Eldar, nəzərə alacaq. Eldar Zeynalov, mənim bir başım görəndə orada Rövşən adında bir oğlan var, bilmirəm familiyası nədir, o balaca yerdə aşağıda oturur. O mənim başımı görən kimi deyir, get qaynatan səyib ver. Sizin evdə xəstə var. Neçədir ki, xəstə saxlayıram. İçəridə mən bedrəni gətirirəm, axsaqqal şiş bedrədə içəri işim. Onun arvadı, qızı məni kimi belə işarətdə yaşayar. Zəhmət çəksin, mənim prezidentim ev verir. Bu da zəhmət çəksin, gəlsin mənə mehmi versin, gedim mən də insan kimi yaşayım orada. Belə şəraitdə kim yaşayır? Qardaş, baxın oxları da. Çəkin, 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 Qardaş, qəstəm var, ağırdır mən. Bransiz, bax. Bu toka, bax, mən bu toka uşağa tapşırıram, gedirəm xəstə kişinin. Baba, bu toka tapşırıb gedirəm. Onun görmə arvadı, Rövşən müəllimin arvadı. Bu toka işlədir evində. Mənim kimi bu tokdan istifadə edir. Zəhmət çəksin, mənim prezident verdiyi evi versin. Mən də gedim insan kimi yaşayım orada. Qardaş, bax, özün görürsən, bizim vəziyyətimizi görürsən, cənab prezidentimiz çıxır hər yeri gəzir, hərlənir, baxır cəmaatla, tanış olur cəmaatın vəziyyəti ilə şöyür. Bizim bu qaşınqomlar, o canavar yuvasında oturanlar, hələ biri buraya gəlməyir. Cəmaatla cəmaatın nədir, qalısına qalanı yoxdur. Üzün çəkib görürsən, sənin qalan qalın. Millətsən, Azərbaycanlısan, Azərbaycan oğlusan. Başda danış. Nə danışım, deyirəm, bu deyim, mənim yaşadığım ev budur, bax budur. Yoldaşım da onkoloji xəstədir. Ey, get ki, mən Samir edinən papa kağızlarını gətir bura. Say, ələsədin kağızlarını ver bura. Ama dört tərəfə əməliyyat olur. Get yaxından çək, qalan alın. Get oradan da çəksin, ha? Qorxmursan mı? Binanı götür, bir ekranla götür. Bax, bu mənim pəncərəmdir, bax bu da ha. Şürək dağılır, başına dönüm, soğukar bir şey deyil, soğukar. Dört tərəfə əməliyyat keçirdim, indi ünayəndə ximi vaxtıdır. Gərək mən evimə alam ki, mən yoldaşımı aparanda ximiyə. Bir dəfə aparanda bir ay yerdim. Mənim oğluma ümiddən üç otaq vermişdilər. Özəm bunu çəkərsən, televizyonda özüm baxacağım. Mənim oğluma üç otaq vermişdilər. Mən maşın istədim, maşını vermədilər. Deyirlər, Sumqayıtı köçürürlər. Qutarandan sonra verəcəyim. Mən deyirəm, icaza verin, öz maşını bizə köçək. Onu verməli. Götdü mənim oğlumu, üç otağı satdıq 13-yə. Mənim oğluma vurdu kompüterə, deyir, sana qobudan ev verəcəm. Üç dənə körpə balası bax, uşaqları da çəkərsən. Üç dənə. Dünə sıra gün uşaq burada kəldən gəlir, tutub almışdı əlini. Burada insan yaşayır. Bu panelin altında mən ne tərəf yaşayım? Ne eləyim ben burada? Burada mən ne tərəf yaşayım oğlum? Yaşayıp yer değil bura. Her tarafı sökürler. Yağın yağı sökülür. Bak. Kardeş gördüğün kimi bak. Bir çuruldu oğlum. Mənim
pencərəm. Baxın, bax, məcbur kəsin. Mən pencərəm, bax. Uşağım gəl bunun üstündə oynayıb da 2 nəsə kubik aşıbı sağınsın. Xəstəxanada yatır. Bax, mənim yaşadığım. Bax, indi buna kim cavab verir? Bu yaşayış yeri, bax. Günün sökülü bir yaşayış. Mən işləyirəm, gətirib şey xəstə həkimlərə gedizdirəm mən bunu. Bax, pul pul bu evlərdir hal-hazırda. Bax, qardaş, arxada şeylər var. Keç, keç, məktəb sürmək. Qardaş, bizim yaşayış yerimiz var burada hər yer, bunu gözləmə. Bura ərazi necə gedir? Hərbi şəhərdir, Qaradağ hərbi şəhərdir. Qaradağ rayon sahil qəsəbəsində hərbi şəhərdir. Bax, gəlməkdəmişəm. Bax, gördüyün kimi görsən, çox dağıdırlar. Soxar nümayəndələr gəlir, hərəsi bir gün, biri gəlir turba qazır burdan çıxardır, biri gəlir nəvim kubik aparır. Bax, yarım sırf. Bu ilə bağlı hara bir acət etmişsiniz? Qaçqın koma. Dünənlərim Qaçqın komanın qəbulunda olmuşuq. Bizə deyirlər ki, gedin gözləyin, 2 ildən sonra Ümid qəsəbəsində ev tikiləcək, sizə ev verəcəklər. Ondan qabaq burada 50-yə yaxın ailə vardır. Onun yarısını köçürüblər, 15 dənə cəmiyyə qaçqın qalıb burada. Dediniz, sokar nəsə çıxardır, yəni hansı məqsədlə? Burada görürsünüz bu ərazı. Bax, gördüyünüz bu ərazı bizim məhkəmimiz olur. Burada körpə uşaqlar var. Çıxardırıq yola, buradan Ümid qəsəbəsinə gedirlər, qayırlar qalır. Elə olur ki, avtobus götürmür. Maşın götürmür. Maşın söz vermişlər ki, maşın verəcəklər, aparırız. Maşın verəcəklər. Məktəblərə daşımaq üçün. Maşın da məktəbimiz bizə. Çökdü da. Burada dərs keçilir idi, yoxsa? Yox, dərs keçilir. Uşaqlar var. Uşaqlar var. Bax, bu da yoldaş, baba. Bax, gələn ikinci qurum da əl eləm mən. Yox, indi bircə dəqiqə dayan. Bunu öhkünə. İndi bu adamın iyun ayında sənədləri durdadır. Bunu xima almaq vaxtıdır, eləmi? Mən bunu xima alanda 3 dəfə, bir ayda 3 dəfə olur. 6 aydan 1. Gələndə bunu skor ilə aparıb, skor ilə gedirəm. Bax, bunun vəziyyəti də budur. Mən bunu nətər xima elətdirim, bax bu vəziyyətə. Bax, gördüm, çəkin də çölü bayraq. Evmi, işimi, suyumu çəkin. Qonşulardan təcili yardım bax burdan aparmışıq. Lazımdır burdan da çıxartdı. Çox da bağıram mən. Anikologiya orada 10 dəqiqə qalıb yolda. Sənədlərini də göstərdim də sizə.